pulsuz eləsin abi. Şükür Allah. Şükür Allah'a. Naz, Nuran, bir şey soruşmak istəyirəm sizdən. Qayıtmaq istəyərdim ailənizə. Necə bir ailədə büyümüşsünüz Nuran? İkisi də atam da anam da. Bir bacı, bir qardaşıq belə deyək. Valideynlərim də. Onlar ikisi də alim olublar, rəhmətə gediblər bildiyiniz kimi. Belə bizim ana tərəfi çoxsu hamısı həkimlərdir. Həkimlərdir. Babam da Kazan Dövlət Tibb Universiteti bitirib o zamanda. 30-cu illərin tələbə bileti var bugünə qədər məndə. Mama bibisi onu saxlamışdı. Amma çox tez dünyasını dəyişiblər. Elə mən uşaqlıqdan nə baba görməmişim. Yəni ki, o zaman bilmirəm xəstəlik olmuşdu, nə olmuşdu, hamısı yəni o zaman tez rəhmətə gedir. Mən nənə baba görməmişim həyatımda və bəs, amma valideynləriniz Nuran neçə yaşlı var idi dünyasında? Onlar da cavan idilər. Yox, elə də çox cavan deyildilər. İkisi də biraz gec ailə qurmuşdular. Gec ailə qurmuşdular. İkisi də atamda da bir xəstəlik çıxdı. Ümumiyyətlə mən özüm baxmayaraq ki onlara ildə 2 dəfə, 3 dəfə zorla aparırdım həkimlərə, müayinəni keçirdirdim. Hər zaman artıq xəstəxana baş həkimləri dedi ki, balam əl çək, heç nə yoxdur onlarda, ikisində də heç bir şey. Hər tez-tez yoxlatdırırdın. Tez-tez. Mən özüm bu şeylərə çox ciddi nəzarət eləyirəm. İldə 2 dəfə ən azı mindirirdim maşını, aparırdım onları bir-bir, onu da, atamı da, anamı da. Heç nə yoxdur ikisində də. Elə atam da birdən getdi. Bu xəsiyyət, bu xəstəlik. Yox, onun beyin
sən qəhərlənirsən, mən qəhərlənirəm, amma bu məqamda siz